Azərbaycanda seçki mühitinin öyrənilməsi məqsədilə sosioloji sorğuya başlanılıb. Sorğunu vətəndaşların əmək hüquqlarını müdafiə liqası və Oracle Advisory Group təşkilatı birgə həyata keçirirlər. Bu münasibətlə təşkil olunan tədbirdə iştirak edən Oracle Advisory Group təşkilatının nümayəndəsi Vlada Qalan komandalarının 10 ildir fəaliyyət göstərdiyini, təşkilatın 15 ölkədə 24 səsvermədə iştirak etdiyini vurguladı. ABŞ-nin Oracle Advisory Group təşkilatının nümayəndəsi George Brimbaum dedi ki, azad edilmiş ərazilərdə seçki qabağı sosioloji sorğu keçiriləcək. Biz seçki qabağı 3000 seçicinin iştirakı ilə sorğu keçirəcəyik. Qarabağ və Şərqi Zəngəzura səfər edərək burada da sosioloji sorğu keçiriləcək. Sorğularda iqtisadi, sosial, siyasi və digər bir sıra məsələlər nəzərə alınacaq. Eyni zamanda siyasi kurslarla bağlı sorğular aparacağıq. Əlbəttə, seçki qabağı bu cür sorğular seçki gününü anlamaq baxımından bizim üçün əhəmiyyətli olacaq. Təşkilatımız 25 nəfər nəzarətçisi ilə 40 ərazidə 500 seçki məntəqəsində müşahidə aparacaq. Hər 3 saatdan bir daxili hesabat aparılacaq və nəticələri ictimaiyyətlə bölüşəcəyik. Qeyd edək ki, ABŞ-nin Oracle Advisory Group təşkilatı və vətəndaşların əmək hüquqlarını müdafiə liqası fevralın 7-sinə təyin edilmiş növbədən kənar prezident seçkilərində exit poll keçirmək üçün Mərkəzi Seçki Komissiyasında akkreditasiyadan keçib.